Güneşler güneş ise, çiçeksen solmaz. Fanilik bilmeyen ebedi almaz. Mahiyetimizsen bezek düzeksiz, gizli hazinesen misili olmaz. Derinlik uzalık enginlik sende, cahana beraber zenginlik sende, tanrısal ışık da bilik de sende, bir zaman bulunur birlik de sende. Sen üze aşıksan, men ise içse, üstünlük verirsen fani harice, kaba ola bilmez hiç vaxt harige, ölmez ebedidir nedirse ince. Mücüze gezirsen özünden yanda, tabii büyüklük vardır insanda. Dahilinde bir vaxt ateş duyanda, simurg tək ot tutub, alış da, yan da. Dolduqsa dolursan dolmak bilmədən, içirsən içirsən doymak bilmədən, bir dipsiz quyusan büllurlar ilə, ləl cəvahir ilə dolu bilmədən. Sən üzü görürsən, mən isə içi, gözümdə dış deyil, içdir birinci, qoynunda gizlidir elə bir inci, incilər içində odur birinci. Qoy gözlər dikilsin uca göylərə, dənizin ümmanın seyrinə dalsın, alqış dərinliyə açıq gözlərə, doyunca içdəki insana baxsın. Körpənin gözləri açılan sayaq, sənin də gözlərin açıldı bayaq, lakin daxilinə gerçək özünə, bir yeni dünyaya atmışsan ayaq. Yerimə köyrənən körpə sevindi, daha da sevindi, hasan ki dindi, içdəki səsimi dinləmək üçün susmaq öyrənirəm dostlarım indi. Gözlərimi yumdum düşərək yorğun, açıldı iç gözüm, bu da bir doğum. Elə bil yenidən bir də doğuldum, o gündən qulağım sükuta vurğun. Qoy içimdə səs küy tamam boğulsun, elə bir möhtəşəm sükut doğulsun, eşidim mən onun səsini, oğul. Həyatım, amalım, eşqim doğrulsun. Biz elə bir eşqin yolçusuyuq ki, ən dibdən ən uca qata yönəlmiş, ağrılar, sevinçlər bu sonsuz yolda yeni pillələrə gücə dönərmiş. İçində səsi boğ, yumup gözünü, özünü taparaq unut özünü, sən onu taparsan yalnız o zaman, görə bilməsən də onun üzünü. Onu görmək çətin, tab gətirməz göz, ürək isə qadirdir onu duymağa, onsuz yarım çıxıq, o bir ateşdir, biz qığılcım, tonqal arzusunda köz. Mən tonqal qalayı boda baxıram, alışıb içimi oda yaxıram, qəlbimdə möhtəşəm tonqal arzusu,
Mən tonqal içində ona yaxınam. Yerdə tonqal yanır, göydə ulduzlar. İçimdə, gözümdə odlar, alovlar. İçimdə çoxdan da əriyib buzlar. Dirçəliş başalıb, başlayıb bahar. Könlümüz dirçəlsin, bir gülzar olsun. Günəşin ətriylə, baharla dolsun. Ey aşiq yüksəliş sevda yolunda, Tanrının qoy özü sənə yar olsun. Ömrüm boyu bircə şeyi gəzmişəm, Sükutun nəğməsi daha möhtəşəm, Qulaqlarımı da gözlərim kimi göylərə, dərinə, içə dişmişəm. O səyyar müdriklik dövlət gəzmədi, onun aradığı sükunət idi, itirdi, itirdi, bundan bezmədi, xoşbəxt gəzdiyini tapıbdır indi. Ürəyimiz dolur bu gözəlliklə, qəşəng tablolarla və incəliklə. İçlər niyə boşdur, axı nəğmə var, gözümüz mü çordur, qulaqlar mı çar? Yoxluqda qüdrətli bir səs yayıldı, gecə sübhə keçdi, yatan ayıldı. Yaranış o sözün sədasıdır, ol, zaman fəza yer göy onda ayrıldı. Həmin ol sözünün sədasıyıq biz, ilkin sükunəti istər qəlbimiz. O vaxtdan arzumuz ayrılmış birlik, birin zərrəsidir paç fitrətimiz. Güzgü sən əks edən hədsiz cihanı, Bir kiçik kainat gör hər insanı, Nurla genişləndir dərki dühanı, Sən artıq duyursan gözdən pünhanı. Yer göyün əksidir insan göylərin, Çöllündə göylər tək ülvi və dərin, Göylərlə dolursan, işıqlanırsan, Yenə zillənibdir göyə gözlərin.